TikTok sosial şəbəkəsində erməni qadının Türkiyədə yaşayan ermənilərə müraciəti yayılıb. Qadın Türkiyədə yaşayan ermənilərə səslənərək onları meşə yanğınlarının 44 gün sönməməsi üçün əllərindən gələni etməyə çağırıb. Qeyd edək ki, Türkiyədə yanğınların məsuliyyətini PKK terror təşkilatına bağlı Ateşin Uşaqları qrupu öz üzərinə götürüb. Ateşin Uşaqları şəbəkəsini yaradan isə Asalla erməni terror təşkilatıdır. Bu qrupun hazırda fəaliyyətini maliyyələşdirənlər arasında erməni diaspor təşkilatlarının da olduğu bildirilir. Обращение к нашим армянам, которые проживают в Турции. Дорогие армяне, будьте внимательны и бдительны, чтобы огонь не потух. Ровно 44 дня это должно продолжаться. Спасибо.